Oktyabrdan bu yana Lənkəran sərnişin daşıma avtobazasında biz öz mağazımızı ala bilmirik. İdarə rəhbəri məni otaqdan qovdu və mənə dedi ki, pulum yoxdur. Lənkəran sakini Nahabov Allah verən Zülfü oğlu kanalımıza müraciət edərək bildirir ki, Lənkəran avtobazasında haqsızlıq baş verir. Onun sözlərinə görə hərbi komissarlıqdan döyüşlərə yollanan əsgərləri ön cəbhəyə aparıb. Xəstə olmasına baxmayaraq da yenə də çalışaraq plan verdiyini, artıq 4 aydır ki, Lənkəran avtobazasının sürücülərinin maaş ala bilmədiyini və sürücülərin yol vərəqi və fərqlənmə nişanları olmadan avtobaza tərəfindən qeyri-qanuni işlədildiyini bildirib şikayətçi. Ətraflı video süjetdə. Cənab Prezident, Ali Başkomandan, mənim sizə müraciətim budur. Mən Lənkəran rayonu Şirik kənd sakini Vahabovlardan Zülfü oğlu. Lənkəran sərnişin daşıma avtobazada sürücü işləyirəm. Lənkəran sərnişin daşıma avtobazda axır zaman çox haqsızlıq orada baş verir. Cənab Prezident, siz sentyabrın 28-də səfərbərliyi elan elədiniz. Mən də bir Azərbaycan oğlu kimi sizin verdiyiniz amra Ama sizin verdiğiniz amura karara ben de tabiçiliği gösterdim. Bizi Lənkəran sərnişin daşıma avtobaza tarafından, Lənkəran hərbi komissarlığından bizi döyüş bölgelerine gönderdiler. Hərbi komissarlığa da çağırışları biz apardık. Ben her iki müharibə dövründe iştirak eləmişim. O vaxtı birinci müharibədə çox iştirak elədim, bunda az iştirak elədim. Ona görə saatimle bağlı kadar olarak hastalandım. Koronavirüse yoluxundum. Ve Astara'da müalicə olundum. Oktyabr ayında hasta ola ola ben Lənkəran sərnişin daşıma avtobazasından plan verirdim. Plan vermişim. Oktyabrdan bu yana sərnişin daşıma avtobazda işçileri heç biri başlarını ala bilmirlər. Cənab Prezident, siz halka sizden devlet tarafından ayrılan pullar Respublika Bank tarafından bize verildi 116 manat bir defa bize verildi demeli dekabr ayında noyabrda pandemiyle alakadar olarak siz karar çıkartmışsınız biz de sizin kararınıza tabiçiliği göstermişiz Cənab Prezident dekabr ayında 116 manat bize devlet tarafından ayrılan pulları aldık. Oktyabrdan bu yana Lənkəran sərnişin daşıma avtobazasında biz öz mağazımızı ala bilmirik. Ben bir günleri ayın 18'i saat 4 akşamüstü saat 4 arasında Lənkəran sərnişin daşıma avtobazasının idare heyetinin kabulüne girdim. Ve ondan xahiş elədim ki, that's nothing müəllim. Mənim oktyabr ayı maaşımı ver, mən öz avtobuzumu soğurta edeyim. Dövlətin qanunu var, texsim otur soğurta, texniki baxışdan soğurta. Qoy məni cərimə eləməsinlər. O məni öz otağından qovdu, məndə pul yoxdur. Dedim necə yəni? Və məndən köbut davrandı. Cənab Prezident, siz ölkədə aminamanlıq yaradırsınız. Bəzi məmurlar o həmin əmanlığı pozurlar. Cənab Prezident, xoş edirəm. Mənim ailəm 6 nəfərdən ibarətdir. Məni zəng elədi dispeçerə. Dispeçerə dedi ki, Vahabovlarını işə buraxma. Mən 6 baş ailəyəm. Günə 2-3 manat bir tərbici çörək pulu qazanırıq. Və sərnişin daşıma avtobaza tərəfindən qeyri-qanuni fərqləmə nişanı yox, qeyri-qanuni sürücüləri işə buraxırlar. Nə yol varaqası var, nə obrisi var. Mən qanun çərçivəsində orada işləyirəm, əmirdəyəm. Allah ulu hendəri rəhmət eləsin. O vaxtı bizə çək vermişdi. O çəklə mənim orada payım var. Mən işləməyə həmin çək pay ulu hendərimiz onu bizə yönətmişdi ki, mənim xalqım az qalmasın. Hansı bir müəssisədə o çəki qoyursa, o çək əsası ilə ailəsini dolandırsın. Mənim çəkim orada, səhəmim var orada. Qara rəhbəri məni otaqdan qovdu və mənə dedi ki, pulum yoxdur. Mən bilmirəm bu pullar hara gedir, Cənab Prezident. Xahiş edirəm, tədbir görün. Təşəkkür edirəm, Allah sizi qorusun,
Cənab Prezident, Allah Teala sizi bizim başımızdan əskik eləməsin. Çox sağ olun. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.